انبیاء، اولیاء، اوصیا، ذوی الحقوق بلا وارث مؤمنان، خصوصیله پیغمبر و آل پیغمبرین، ارواح طیبلرین ikinci صلواتنه یاد الگنه. İnşallah üçüncü imamın qəbr-i şərifin mərifətlə ziyarət edəsən, qiyamətdə o həzrətin şəfaətinin şərəfinə nail olasan, umumən Allah yolunda şəhid olanlar, Kərbəla şəhidləri, xüsusilə həzrəti Seyyid-üş-Şühəda İmam Hüseyn aleyhissalatu vesselami üçüncü salavatla şad eləcən. Allahümme salli ala Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا ابو القاسم محمد اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين ولا سيما على سلالة النبوة وبقية العترة والصفة صاحب الزمان و مظهر الایمان و معلن احکام القرآن اللهم نور اللهم نور بنوره كل ظلمه و هد بركنه كل بدعه واقسم به كل جبار وأخمد بسيفه كل نار وأذل بسلطانه كل سلطان آمين رب العالمين إلى بلشي məclisimizi Allah qəbul eləyəcək. Çünki şeytana razıçı danışırıq, şeytan manedir. Şeytan çalışır biyanvəni xarab eləyə. Və hər yeri gördüz şeytan istir xarab eləyə, bil ora yaxşıdır. Yaxşıdır ki, gəlib, pis olsa işi yoxdur. Yaxşı, bir salavat xətm eləyin. Allahümme salli ala Muhammed və ali Muhammed. Ötən məclislərimizdə bəhs belə idi ki, məsələ gəldi çatdı ora ki, Allah şeytana əmr elədi ki, cənnətdən çıxsın. Qalə fəxruc minhə fə innəkə rəcim. Şeytan da dedi ki, indi ki belə oldu, mənim uzun müddət və illər ibadətimə
Mən əcr istəyirəm, müzd istəyirəm. İlahi, indi ki məni rəhmətündən qovursan, mənim keçmişdəki ibadətlərimə mən istəyirəm ki, müzd verəsən mənə. Çünki sən kərimsən və özün deyirsən ki, İnni la uzi'u əmələ amilin minkum. Hər kəs hər nə eləsə mənə, mən onun əməlin qoymaram hədərə gitsin. Pərverdigar-ı aləm onun cavabında buyurdu ki, eybi yoxdur. Mən düzdür, qoymaram birinin zəhməti mənim barəmdə əcrsiz qalsın, müzdüsüz qalsın, hədər olsun, onu qoymaram. Amma əgər bir adamın əməli, ibadəti layiqli olmasa, ona ahirətdə yox, amma dünyada nə istəsə verərəm. Şeytan dedi ki, mən də müzdümü istəyirəm dünyada verəsən. Və çün mən Adəmin barəsində bu günə qaldım, oradan xarab oldu mənim işim. Adəmə səcdə etmədim, iş belə gəldi. Ona görə də mən hacətlərimin və istəklərimin hamısını Adəm və Adəmin balalarının barəsində istəyirəm. İndi ki vəziyyət belə oldu və mənim də işim ki bilirəm hardan xarab olub, mən öz müzdümü Adəm və bəni Adəmə aid istəyirəm. Bir-bir öz istəklərin dedi ki, minlər il mən ibadət etmişəm, onun bərabərində, müqabilində bunları istəyirəm. Hacətlərin bir-bir belə dedi. Biri budur ki, mənə izn verəsən, qiyamətə qədər mən yaşayım, diri qalım. Fəənzirni ilə yəvmi yub'əsun. Bunlar hamısı demək olar ki, Quranın ayələrində danışılır bu söhbətlər. Mənə qiyamətə qədər, qiyamətə qədər. Allah buyurdu ki, sən ki deyirsən qiyamətə qədər, ondan belə çıxır ki, yəni qiyamətə qədər yaşayasan, qiyamətdə sənin barəndə hökmü verilə cəhənnəmə gedəsən, ölümün dadın onda başa düşməyəcəksən və belə olmaz. Mən hər nə yaratmışam, hər canlı, heyvan, insan əgər xəlq eləmişəm,
onların hamısı ölüm şerbetin içmelidirler. Belə olmaz ki sən qiyamətə qədər. Amma belə olar. Pərverdigar aləm dedim mən sənə izni verirəm. Qiyamətə qədər yox. Fə innəkə qalə fə innəkə minəl munzərin. İcazə verildi sənə. Möhlət verildi. Amma ilə yevmil vəqtil məlum. Müəyyən vaxta qədər. Müəyyən vaxt nə vaxtı? Müəyyən vaxtın barəsində söhbətlər olub, amma ikisi burada deməlidir. Biri budur ki, deyirlər İmam-ı Zaman Əccələllahu Teala fərəcəhu şərif zuhur eliyənə qədər sənə izni verirəm, neynirsən elə. Biri budur. Amma ondan möhkəm budur ki, buyurur, axirinci gün bu dünyada, axirinci gün nə zaman olacaq? O vəxtə qədər sənə möhlət verirəm. Axirinci günə qədər sənə möhlət verirəm. O gün ki, hamı o gün dünyasını dəyişir. Pərverdigar aləmin cəlalu cəmalindən başqa. Kullu şeyin halik illa vəchhə. Quran belə deyir. Axirinci gün hər nə var onların hamısı öləcək. Yalnız və yalnız pərverdigar aləmin zat-ı aliləri, zat-ı əqdəsi hakim olacaq. Və bu barədə hədis var. Hədis belədir. İmam-ı Sadiq əleyhissalam buyurur, buyurur, elə ki dünya qutardı, istir qiyamət başlansın, Quranın ayələrinə əsasən iki dənə nəfxə olacaq. Nəfxə odur ki, bizim dilimizdə şeypur çalınacaq. Nəfxə odur. Birincisində hər nə var onların hamısı öləcək. Hər nə var. O vaxta can ölənlər heç o şeypur çalınana qədər əgər hər nə var heyvan, qeyri heyvan, hətta mələkələr birinci nəfxədə onların hamısı dünyaların dəyişəcəklər. İkinci nəfxədə hamı diriləcək. Hamı, yəni Adəm zamanından ölənlərin hamısı ta o günə qədər ki, axirinci gün hamısı öldü, qutardı. İki dənə nəfxə. İmam-ı Sadiq, bunun ayəsi də var. Ayəsi Zümər surəsinin 68-ci ayəsindədir. Buyurur, və nufixə fissur. Birinci dəfə şeypur çalınacaq. Fəssəyqə mən fissəmavat və mən fil ərz. Hər kəs yerdə, göylərdə var, onların hamısı öləcəklər. İlla mən şaəllah. Bir neçə dənə var, onları Allah iradə eləyəcək, onlar qalsın. Onlardan başqa hamısı. Onlar kimdir? Onların bir iki dənə mələkə diyorlar. Fikirləşmə ki, bizə növbə çatacaq. Biz yox, biz getdik.
Bir iki dənə mələkədi. Biri zahirən hədislərdə o cür ki gəlib Həzrəti Cəbrəildi. Biri Həzrəti İsrafildi ki o şeypuri çalır. Biri də Cənab-ı Əzrail əleyhissəlam bulardı. Elə ki birinci şeypur çalındı, hər nə var öləcək. Bu bir iki dənə mələkədən başqa. Ondan sonra bu mələkələr Allahın əmri ilə öləcəklər. Həzrəti Əzrail də, o birsilər də, Əzrail əleyhissəlam dadın biləcək ki, o ki hamının canın alırdı, onun dadı nədir? O da ölümün dadın biləcək. Elə ki Allahın əmri ilə onlar da öldülər. Ondan sonra Pərverdigar aləmin əmri ikinci şeypurda ya ikinci nəfxədə cəmatın və ölənlərin hamısı diriləcək ta qiyamətdə gələlər. O ki eşidirdilər qiyamət var, o ki eşidirdilər hamı qəbirdən duracaq, hamı gələcək Allah məhzərinə, onu inşallah Allah bizə göstərəcək. Allah o gündə bizə kömək olsun inşallah. İmam-ı Sadiq əleyhissalam deyir, müəyyən gün ki Pərverdigar-ı aləm deyib, bu iki şeypurun arasıdır. Bu iki şeypurun arası neçə il olacaq, onun da barəsində hədislər var. Ölüm barəsində, qiyamət barəsində biz danışanda onları çox geniş surətdə danışmışıq. Uzun müddət bu iki dənə nəfxənin arasında zaman var və o iki nəfxənin arasında, ortasında şeytan dünyasını dəyişəcək. O ki Allah deyir, müəyyən günə qədər bu hədislərə əsasən, yəni o gün. Pərverdigar-ı aləm onun cavabında dedi ki, eybi yoxdur, sən ki bunları istədin, mən verdim sənə, ta müəyyən günə qədər sən yaşayacaqsan. Bu bir hacət. İkinci hacət nədir? İkinci hacət budur. Dedi ilahi, o günə qədər ki mən yaşayacağım, o günə qədər Adəm və Adəmin balalarının hamısının ixtiyarın ver mənə. Məni onlara müsəllət elə. Müsəllət elənin ərəbcədi müsəllət sözü. Müsəllət, yəni mən onlara sultə tapım. Sultə tapım, yəni mən onları əhatə eləyə bilim. Əhatə eləyə bilim, yəni onlar mənim əlimdə mum kimin olsunlar. O ki deyirlər, Allah şeytanı müsəllət elər, ya elədi, yəni insan şeytanın əlində mum kimindir. Hansı insan onları oxuyaruq, hamı üçündür. Sultanın müsəllət olmağın mənası budur. Məsələn, hədislərdə var. Həzrət buyurur, Əli əleyhissalam, buyurur, əgər əmri bi mərufi tərk eləsiz, əmri bi mərufi tərk eləyəsiz, Pərverdigar-ı aləm sizə zalimləri müsəllət elər, onlar sizə sultə tapallar, onlar əhatə tapallar sizə, yəni siz onların əlində mum kimin olarsınız, hara istəyərlər ora apararlar, hara istəyərlər, necə istəyərlər o cür fırlayarlar. Həzrət buyurur, bax, o zaman dualarınız da müstəcab olmayacaq, çün o bəlanı öz başınıza özünüz gətiribsiniz. Hər bəlanı insan özü özünə düzəltsə, o bəlada dua qəbul olmaz.
əgər özü səbəb olmasa, yalvarar, Allah da kömək elər. Amma bir insan əgər özü quyu qazsa və özü o quyuya düşsə, day Allah Cəbrəili yollamaz onu quyudan çıxarda, Yusifi çıxadar. Çünki Yusif özü özünə quyu qazmamışdı. Amma o insanlar ki, özləri özlərinə bəla düzəldirlər, müsibət düzəldirlər, Pərverdigar-ı aləm o müsibətin barəsində bunların dualarını da qəbul etməz. Dedi, ilahi, bəni Adəmi qoy mənim ixtiyarımda, məni onlara müsəllət elə. Pərverdigar-ı aləm buyurdu, əta etdim istədiyi bu iki. Üçüncüsü budur ki, dedi, ilahi, mənə izn ver, icazə ver, mən bəni Adəmin bədəninin içərisində necə damarlarında onların qan gəzir, mən qan kimin onların damarlarının içərisinə də yol tapım. Bu mənim xahişimdir, hara istədim gedim, bədəninin hansı üzvündən istədim, o üzvüdən onları mən günaha çəkə bilim. O de hədislərdə var. Həzrət buyurur Peyğəmbərimiz, İnnə şeytan ləyəcri min ibni Adəmə məcrəddəm. Buyurur şeytan, Adəmin balalarının qan damarlarında gəzən kimin onların bədəninin içində gəzə bilir. Buyurur, bax, bunu istədim mən səndən. Əta etdim bu üç. Dördüncüsü budur. İlahi, hər bir insan ki xəlq eləyirsən, hər bir insan ki xəlq eləyirsən Adəmin nəslindən, onun bərabərində iki dənə də evlat mənə verəcəksən, hər bir insanın bərabərində, o ki hədislərdə var, iki dənə şeytan insana müvazibət eləyir, müraqibət eləyir, nəzarət eləyir, onları nəzarət altında saxlayır. Onun mənası odur ki, yəni hər bir insan ki yaranır, Pərverdigar-ı aləm iki dənə də şeytana evlat verir ki, o bir dənə Adəmin balasına nəzarət etsinlər, onlar aparsınlar onu yoldan çıxartmağa. Bunu istədi. Pərverdigar-ı aləm deyir ki, əta etdim. Bu oldu, neçə dənə? Dörd. Beşincisi budur. Mənə izn ver, hər hansı surətə istəsəm düşə bilim. Bir gün insan surətində gəlim, bir gün qoca surətində olum, bir gün cavan surətində olum, hər surətə heykələ istəsəm mən düşə bilim. Bunu da istəyirəm səndən. Hədislərdə var, bəzən oxuyacı yox inşallah bunların mənası, bunların mistaqları ki, şeytan bu işləri görüb, hətta heyvanat surətinə düşməyə Allah izni verib, mələkə də belədir. Müntəha mələkə ilə şeytanın fərqi budur. Mələkə yətəşəkkəl bi əşkalil müxtəlifə, hər surətə istəsə düşə bilir, illəl kəlb vəl xinzir, itinə donuzdan başqa. Amma şeytanın barəsində deyir, şeytan da hər surətə istəsə düşə bilir, hətta o iki dənə heyvan surətində də ola bilir, mələkə də ola bilir, o da. O iki heyvana mələkə olmaz, amma şeytan o iki heyvanın da barəsində icazə var.
İmam Səccad əleyhissalam namaz qılırdı. Məşhurdur İmam Səccad əleyhissalamın barəsində yazıblar məni. Həzrət namazı başlayıb, namazın əsnasındadır, gördü bir ilan gəlir. İlan gəlir, Həzrət etina etmədi. Ta elə o halla ki namaz qılırdı, İmam Səccad əleyhissalamın ibadəti tarixdə məşhur ibadətlərdən biridir. Məşhur ibadətlərdən biri İmam Səccad əleyhissalamdır. Deyir, Həzrət etina etmədi. Etina etməyəndə ilan gəldi ta Həzrətin yaxınlığına tərəf. Yenə Həzrət etina etmədi. O ki, İmam Səccad əleyhissalamın bir ləqəbi Səccaddı, adı Əli idi, Əli ibnül Hüseyn əleyhissalam. Amma o ki, Səccad deyilir, çünki çox səcdə eləyirdi, Səccad çox səcdə eləyənə deyirlər. Və bir də ki, əgər Həzrətin bir ləqəbi də Zeynul Abidindi, yəni ibadət eləyənlərin ziynəti, o ibadəti ki, onda ilan gəldi, oradan nida oldu İmam Səccad əleyhissalama. Mələkələr nida elədilər, ya Zeynəl Abidin, elə ki gördülər Həzrət ilana heç etina etmədi, öz ibadəti ilə məşğul oldu, ibadəti para qoymadı, kəsmədi, oradan nida gəldi ki, ya Zeynəl Abidin, yəni ibadət eləyənlərin ziynəti. Və hədisdə var ki, qiyamətin günündə də Həzrəti bu cür çağırırlar. Həzrəti çağıranda deyirlər ki, Zeynul Abidin hardadır? Ondan sonra Həzrət durur, viqarla yeriyir ta cənnətə tərəf. Bu hədisi ona görə dedim ki, nümunə budur ki, şeytan hər surətə istəsə düşə bilir, hətta heyvanatda da, o iki heyvan da onların içində, ilan surətində də ola bilir, başqalarının da surətində. Mərhum Şahabadinin də barəsində yazıblar. İndi bu gənc uşaqlar, onlar təsəvvür eləyə bilmirlər. Amma yaşlıların bəzisinin ola bilsin ki, yadlarına gələr. Qədim evlər palçıqdan idi. Palçıqdan evləri düzəldərdilər, divarları, tavanı, hamısı palçıq idi, quruyurdu. Heyvanlar yuva eləyərdi, əqrəb çıxardı evdən, ilan çıxardı evdən, evlərdən. Məxsusən 100 il bundan qabağa qədər ki, çoxmuş. Amma axır vaxtlarda da, məsələn, bir 50 il bundan qabaq, mənim bir neçə yaşım vardı, 5-6 yaşım vardı, onda mən, məsələn, bəzi evlərdə xəbərim vardı. Həm ilandan xəbərim vardı, həm əqərəbdən ki, çıxardı evlərdən. Məxsusən 100 il bundan qabağa qədər ki, çox olarmış bu. Bağlardan, küçələrdən gələrmiş, gedərmiş belə. Mərhum Şahabadi namaz qılanda, bir dəfə ilan düşüb tavandan yerə, onun da barəsində var. Deyirlər, o da kəsmədi ibadətin. O ki, məşhurdur Şahabadi, İmam Xümeyninin də irfan sahəsində ustadı olub, həmin Şahabadidir ki, onun barəsində çox söhbətlər yazıblar, danışıblar, deyiblər, oğlu da axır bu 1-2 il axırda bildir deyəsən, dünyasını dəyişdi, Şeyx Nəsrullah o əcaib söhbətlər danışır atasının barəsində. Ömür olsa, qismət olsa, o barədə söhbətimiz olsa, əcaib söhbətlər onun barəsində var. Biri də budur ki, ibadətinin şirin yerində, qapının üstündən bir ilan düşür yerə, deyir, bu da etina eləməyib ibadətinə, ta inki necə normal halda ibadət eləyərdi, o cür ibadətin başa çatdırır. Buyurur, altıncısı budur ki, bu 5. Altıncısı budur, deyir ilahi, mənim xahişimin biri də budur ki, mən bəni Adəmi görəcəyəm, onlar məni görməyəcəklər.
Hara gitseler, harda olsalar, mən onlarla olam, onları görəcəyəm, onlar nə iş görürlər, nəzarət eləyəcəyəm, amma onlar məni görməyəcəklər. Pərverdigar-ı aləm buyurur, əta etdim və bu, bunlar hər birisi bizim üçün möizədir. Bunlar dastan, əsl-i kərəm nağılı deyil bunlar. Bunların hər birisində biz üçün möizə var. İmam-ı Səccad əleyhissalam o hədisləri ki, bizə deyir Pərverdigar-ı aləm izni verib şeytana ki, şeytan bizi görsün, amma biz onu görməyək. İmam-ı Səccad əleyhissalam həmişə Allaha bu barədə pənah aparırdı, yalvarırdı Allaha. La ərahu şeir surətində oxuyurdu. La ərahu və heysuma yarani və indəmə ənsahu la yansani fəsəyyidi in ləm təğis səbani kəmə səba Adəmə min cinani. Pərverdigara, mən onu görmürəm düşməni, amma o məni görür. Mən onu yadımdan çıxadıram, amma o məni yadından çıxatmır. İlahi, əgər sən mənə kömək etməsən, o məni iman evindən çıxardar, necə ki, babam Adəmi cənnətdən çıxartdı. Pərverdigara kömək istir, yalvarır dualarında, münacatlarında. Deyir, şeytanın istəklərinin biri də budur. Bu da altı, yedincisi hansıdır? Yedincisi də budur ki, deyir Pərverdigara, mənə icazə verəcəksən, onların ürəkləri mənim ixtiyarımda olacaq. Necə istəsəm onların sinələrində, ürəklərində mən vəsvəsə eləyə bilərəm. Vəsvəsə, bu ki, insanlar görürsünüz, hər gün biz giriftarıq buna. Mən bilmirəm, indi bir nəfə məsumlarla heç onlarla işim yoxdur. Onların barəsində danışmıram. Qeyri-məsumların barəsində, laf belə böyük ariflərin də barəsində desən, hər gün vəsvəsə onların sinəsində var. Hər gün insanın ürəyində vəsvəsələr yaranır. Bu işi eləyim, eləməyim. Bu işə gedim, getməyim. Hədislərdə var, şeytanın möizələri var, inşallah sonra oxuyaruq. Nə möizələr eləyib. Biri də bu din. Deyir ki, hər zaman iradə elədün ki, sədəqə verəsən, iradə elədün dur ayağa, yubatma. Balaca əgər yubatsan, girəcəyəm ürəyvə, vəsvəsə eləyəcəyəm, axır qoymayacaqam o sədəqəni verəsən. Əgər fikrüə gəlib ki, sədəqə verəcəksən, day oturma, sabaha saxlama. Saxladın, axır mən qoymayacaqam. Çünki vəsvəsə hər şeydə. Görürsən, gecə yarısı adamlar var. Gecə yarısı 12-di saat, 1-di saat, qış gecəsi bəzən. Şəhvət bir cür şeytan vəsvəsə eləyir. Atası qəbirdən durub desəydi, get məsələn, bazardan bir şey alca getməzdi. Amma gecə yarısı görürsən, şeytan onu oyadır, hazırlayır, aparır, istədiyi yerə də çıxadır və istədiyi günə də qoyur onu. Bax, vəsvəsə budur. İndi adam var vəsvəsədə ağır-ağır günahlara çəkilir, adam var vəsvəsədə yüngül günahlara çəkilir. Hətta məkruhların da barəsində, hətta müstəhəbbilərin də barəsində. Bir iş müstəhəbbidir, istəyirsən eləyəsən, şeytan görür ki, day, böyük harama səni çəkə bilmir, heç olmasa deyir, bu müstəhəbbidən qoymayım gedə buna, müvəffəqiyyət tapa, bu müstəhəbb işi görə. Yəni, oracan ümidi var. Heç vaxt ümidin kəsmir, heç vaxt nəzərin kəsmir, heç vaxt yadından çıxartmır. Həmişə bütün dəyiq, ona görə də biz hər gün Allaha yalvarırıq. Ehdinəs-sirat-əl-müstəqim, gündə neçə dəfə?
Bir dəfə deyər adam, iki dəfə, 10 dəfə. Niyə? Hələ o vacibi namazdır. Bizə müstəhəbbi namazlarından hesab etsin, 51 rəşət namaz təyin olub. Münta 17-si vacibdir, qalanı müstəhəbbidir. 51 rəşət namazda gör neçə dəfə sən deyirsən, ehdinəs sıratəl müstəqim. Niyə belə deyirsən? Çünki təhlükə böyükdir. Çünki hər saniyə oturub sənin yanında. Necə bəzi heyvanlar görürsən, gəlir oturur istədiyi tövmənin yanında. Fürsət axtarır ki, onu qapsın, götürsün, getsin. Bir balaca üzün o yana döndərsə, bu apardı onu. Bax, şeytan bu cürdür. Bütün heyvanlardan pis insana müsəllət olan bir enerji, bir qüvvədir ki, pərvərdigar aləm təyin edib və o bizə müsəllət olan. Deyir ilahi, mən bəni Adəmin zürriyyəsi və Adəmin evladının barəsində onun sinəsini istirəm, ürəyin istirəm. Hədislərdə var, deyir ürək ya Allahındır ya şeytanın. Əgər Allaha hazırlaya bildin, şeytanın əlindən çıxdı. Əgər şeytana verdin, day Allahındır. Əl-qəlb hərəmullah. Ürək Allahın hərəmidir. Hədislərdə var, buyurur, La tudxil qeyrəllah hərəməllah. Başqaların qoyma daxil ola. Çünki o Allahınkıdır. Hədislərdə var, buyurur, qəlbul mümin beytullah. Allahın evi insanın qəlbidir, müminin qəlbidir. Ora Allahın evidir. Bir evi Məscidül Həramdadır, bir evi də müminlərin ürəyidir. Buyurur, Məscidül Həramda qonaqları qəbul eləyir. Qonaqların evi oradır. Amma öz evi müminin qəlbidir. Buyurur, əgər Allahı çıxartdın, şeytan yerində oturacaq. Əgər şeytana yol vermədin, Allahın hərəmidir. Yəni, ikisindən biridir. Quranın ayələrində bir ayədir, çox eşitməli. Buyurur, Həl unəbbi'ukum əla mən tənəzzəlu şəyatin. Xəbər verim sizə. İstəyirsiniz, biləsiniz ki, şeytan hara nazil olur? Tənəzzəlu ələ kulli əffakin əsim. Hər günah eləyən insanın ürəyinə nazil olur. Ürəyinə nazil olur. Yolqunə səmə və əksəruhum qazibun. Bunlar gedirlər. Bəzi hədislərdə şərh var. Deyir, mələkələrdən eşidirlər. Gəlirlər, başqa cür insana ilqa elirlər. Yalan-yalan sözləri insana ilqa edir şeytan. İnsan da onları danışır oyanda bir yanda. Buyurur, bax, yalandır, töhmətdir, qibətdir, böhtandır, haram yeməkdir, haram baxmaqdır. Bunların hamısı o əməllərdir ki, şeytan istəyir. Hər kəs bunlara giriftardır, onun qəlbi şeytanın yeridir. Şeytanın əmri oradan çıxır bütün üzvlərə. Deyir, bax beləncidir, əgər imkan verdin, o daxil olacaq sənin ürəyvə. Əgər imkan vermədin, Allahla öz əlaqəki varundi, onu möhkəmlətdin, onda o yol tapa bilməyəcək. Deyir, hamı insanlara müsəllətdir, amma müxləsindən başqa. O insanlar ki, müxləsdirlər. Onların ibadəti, ixlas, ibadətləri, səmimi, pərvərdigari aləminən. Bax, bu onların istəhləridir. Pərvərdigari aləm bunları ona verib, amma onun bərabərində insanlara nə verib, insanlara nə mərhəmət eləyib, o şey ki, şeytana verib, ondan gözəlin,
ondan yaxşısın, insanlara mərhəmət edib, insanlar dayanıblar. İki dənə yolun ortasında istəyir o yola getsin, istəyir bu yola getsin. İradə insandadır və bu iki dənə yol, biri şeytanın, biri rəhmanın, həmişə insanın ixtiyarındadır. Allahümme inna nəsəlükə və nəd'uk بسمك العظيم الأعظم العز الأجل الأكرم وبالحسين يا الله إلهي اللرمزي ناؤميد قيترم إلهي دعا لرمزي مستجاب له İlahi hacetlerimizi reva ile, akıbetimizi xetme bi xeyr ile, ölenlerimize rahmet ile, hacetlerimizi reva ile, xestelerimize şefa keramet ile, iltimas dua diyenlerin hacetlerin reva ile, perverdigara müsallmanlara izzet keramet ile, xidmet eleyenleri mensur ile, xiyanət eləyənləri zəlil elə, imam zamanımızın zuhurində təcil elə, bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələbat.